Bir neçə yüzyıl əvvəl qərbdən şərqə və əks istiqamətdə yüklər adətən dəvə karvanlarda daşınırdı. Azərbaycan o vaxt olduğu kimi indi də tarixi İpək yolu üzərində vacib rol oynayır. Bu rol təkcə ölkənin coğrafi mövqeyi ilə əlaqədar deyil, həm də Avropa ilə Asiya arasında ən qısa dəmir yol bağlantısını təmin edən Bakı-Tiflis-Qars dəmir yolu da daxil olmaqla Azərbaycanın böyük nəqliyyat infrastrukturu ilə bağlıdır. Türkiye'den Bakı-Tiflis-Qars ve Transxəzər Şərq Qərb Nəqliyyat Dəhlizi vasitəsilə Çin'e gelen ilk ixraz qatarının rəsmi qarşılama mərasimi keçirilib. Çin ile Avropa arasında dəmir yolu üzrə yük daşımalarının mərkəzi rolunu oynayan Sian şəhərindəki quru yük terminalında təşkil olunan mərasimdə Çin'in müvafiq qurumlarının rəsmiləri, Türkiye'nin Çin'deki səfiri Emin Önən iştirak ediblər. Çıxış edənlər dünyanın ikinci böyük iqtisadiyyatına malik olan Çin'den Avropaya və əks istiqamətdə yüklərin daşınmasında orta dəhliz adlanan Çin, Qazaxıstan, Azərbaycan, Gürcüstan, Türkiyə dəmir yolu xəttinin məsafə, zaman və məsrəflər baxımından cəlb ediciliyini vurgulayıblar. Bildirilib ki, Bakı-Tiflis-Qars dəmir yolu xəttinin istismara verilməsi sayəsində bu dəhliz ilə hərəkət edən qatarların sayı və daşınan yüklərin həcmi davamlı olarak artır. Vurğulanıb ki, orta dəhliz Çin'in bir kəmər bir yol təşəbbüsünün icrası baxımından əhəmiyyətlidir. Bu dəhliz habelə iki tərəfli və çox tərəfli iqtisadi ticari əlaqələrin genişlənməsinə də böyük töhfələr verir. 提出的是 2013年, 那么国家主席习近平, 那么第一次提出一带路倡议。 Çin lideri Xi Jinping'in irəli sürdüyü bir kəmər, bir yol təşəbbüsü dünyada yeni əməkdaşlıq imkanları yaradıb. Çin dəmir yolu şirkəti də bu çərçivədə Çinlə Mərkəz Asiya, eləcə də Avropa ölkələri ilə yerüstü nəqliyyat əlaqələrini artırır. Bu təşəbbüs ticarət və biznes əlaqələrinin inkişafına şərait yaratmaqla ölkələri bir-birinə daha yaxın edir. Bugün aslında tarihi bir gün, çünkü tarihi İpek yolunun tekrardan canlandırılması anlamında modern demir İpek yolunun bugün Türkiye'den ilk ihracat trenini karşılıyoruz. Bizim dost ve kardeşlerimizle beraber, Azerbaycan'la beraber de zaten Bakü-Tiflis-Kars demiryol projesi hayata geçtikten sonra bu hatta da ciddi bir akış var. Bu anlamda biz zaten dostlarımızla, kardeşlerimizle birlikte Pekin'deki, Çin'deki Azerbaycan varlığını da her geçen gün arttığını görüyoruz. Çok sevinçle izliyoruz. Bu anlamda Batı'daki bütün ürünlerin Türkiye üzerinden, Azerbaycan üzerinden Çin'e taşınması bir anlamda bizim ürün gamımızda da çeşitlilik yaratmakta. Azeri dostlarımızla beraber bunları daha da büyütmekle onlara da büyük fayda sağlayacağını düşünüyorum. Qeyd edək ki, dekabrın 4-də İstanbulda yola salma mərasimi keçirilən qatar dekabrın 6-da Kösəköy stansiyasından yüklənərək yola çıxıb. İxraz qatarı İstanbul, Kösəköy, Ankara, Sivas, Qars, Tiflis, Bakı, Aktau, Almata, Xorqos, Siyan xətti üzrə 8693 km məsafə qət edib. Hər biri 40 futluq olmaqla ümumilikdə 42 konteynerdən ibarət qatar Çinin Qazaxıstanla sərhədindəki Xorqos quru limanına planlaşdırılan vaxtdan 2 gün əvvəl çatmaqla rekord nəticə qeydə alınıb. Qatar təyinat nöqtəsi olan Siyan şəhərinə isə dekabrın 19-da çatır. Bakı-Tiflis-Qars dəmir yolu xətti və Transxəzər Şərq-Qərb dəhlizi vasitəsilə Çin istiqamətində hərəkət edən qatar 2 qitə, 2 dəniz və 5 ölkədən keçib. Türkiyədən bu marşrut üzrə artıq ikinci ixraz qatarı da yola çıxıb. Bu qatarlar 2021-ci ildən başlayaraq ayda 2 dəfə olmaqla müntəzəm hərəkət edəcək. Çinin Siyan şəhərindən Real TV-nin Asiya bürosu Şahin Cəfərov.